Yine elə bir işte. Yavaş yavaş. Elə bir lafı da işte. Ne sen de elbette işlersin sen. İşte işte arzuma. Eyni uşaqlar postu. Elə qələbəm buna verir. De postu dillər döyüş edir. Təzə uşaqlar. Mən qardaşım. Qardaşın da balaca. Hə. Maşallah mənə kimi darıq gəlir. Ama sen al kimi darıq gəlir. Hə, on sonra verib arzum ona. Stoyka! Kərimin da kimcə yazıb. Kimi? Kərimi kimcə yazıb. Abbasov, Teyda birinci. İşte arzum ayrı beşti. İşte. Ha işte. Sen işte. Sen işte. Aksın. İşte. İşte. Bu geçin. İşte görün.